Salam dəyərli dostlar, hər birinizi xoş gəlirik. Bu gün mübarək gündür. Bu gün e, bərat gecəsidir. Şaban ayının 14-dən 15-inə keçən gecə e, oruç tutmaq e, tövsiyə olunur. Bugünkü gün gecəni e, belə deyim, dualar edilir, gündüz də oruç tutulur. Yəni rəhmət qapılarının açıldığı gündür, duaların qəbul olduğu gündür. Bu gecə çoxlu dualar edilir. Həzrəti Peyğəmbərimiz sallallahu əleyhi və səlləm çünki dəyər bu gecə ya qarşıdakı 1 ildə növbəti bəras gecəsinə qədər kimin öləcəyi və kimin qalacağı, kimin dünyaya gələcəyi, hansı e, rütbəyə qalxacağı, yaxdı enəcəyi barədə artıq bu gecəki davranışımızdan və indiyə qədər olan səbablarımızdan irəli gələn siyahı tutulacaq. Belə də ki planlaşdırma olacaq. Bu planlaşdırmanın hələ yazılmağa başlanmadığı məqamda artıq bir çoxlu dualar eləməliyik. Allah görsün biz unutmuruq Bərat gecəsini, Bərat gecəsinin əhəmiyyətini, mahiyyətini unutmuruq. Yəni bu çox mübarək gecədə İslamda 4 gecə var ki, imdi Ramazanda da onları bilirsiniz. 4 gecə var ki, duaların qəbul olunduğu gündür. Ölümdən başqa hər şeydə insan dualarından amanda olan bir gecədir. Bax belə məqamlardan yararlanmırıq, sonra deyirik, mənimşim niyə belə tərs gəldə, niyə pul azdı, niyə falan şey belədir, belədir. İndi yəni, dualar edin. İlk növbədə dualarda nə lazımdır? Allahım, mən bağışla. Allahım, mənim günahlarımı bağışla. Allahım, mən ruzisiz qoyma. Allahım, məni zalımın zülmünə möhtac eləmə. Allahım, mənim evdə, ailədə başıma aşağı eləmə nə işimi əlimdən alma. Allah məni sağlamlığımı qoru. Allah məni can itkisi ilə sınağa çəkmə. Belə nə istəyirsiniz? Amma Allah mənim övladımı məktəbə girsin, universitetə girsin, ayna bilim vəsfəmi biraz da artırsınlar, nə yaxşı bir evim olsun. İstəmək olar, reallıqdan istəmək olar, amma reallığa uyğun iki növbədə özümüzdən başlamalıyıq. İnsanlar dua eləyir, Qarabağdan bağlı, məsələn, çox az adam dua eləyir ki, e, namazında Allahım Qarabağ azad olsun da, biz qaydaq öz yerimizə, öz yuvamıza. Həm elə deyir, mənim bu işim olsun, putqamı biraz da böyüdüm, dükanım biraz belə olsun, mallarım xarab olmasın, nə bilim yayda falan yer istirahət eləməyə gedim. Demirəm bunu istəmək olmaz, amma biraz reallığa uyğun. Birincisi içimizi təmizləməliyik, sonra təyərədə görürsüz nə deyir ə uçmamışdan öncə deyir, təhlükə olarsa maskanı birinci özünüz taxın, sonra uşaqlar üçün taxın. Bax, bu da ona bənzər bir şeydir. Birinci ikimizi təmizləməliyik, günahımızın başlanmasını istəməməliyik, tövbələr eləməliyik. Ondan sonra keçməliyik o bir çox məsələlərə. Amma yoxsa bu belə davam edə bilməz. Yaxşı dualar eləməliyik, Allahı xoşgəldən dualar eləməliyik. Bəratınız mübarək olsun. Allah hamınızı qorusun. Yəni ə e, kim tutmuyubsa imkan daxilində bu, bu, bu günlük o 6sı üçün oruç tutsun bəzi